Salam, hər vaxtınız xeyir olsun hörmətli izləyicilərimiz. Bu gün sizə bu kompleksdə, hansı ki, Xırdalanda mərkəzdə, bazarın yanında yerləşir, bir mənzil göstərəcəm, təmirsiz mənzil, yaxşı qiymətə, bura qazlı kompleksdir. Videonun sonuna qədər izləyin, videonun içində mənzil barədə bütün ətraflı məlumatları biləcəksiniz. Hörmətli izləyicilərimiz, biz qaldıq mənzilimizə 12 mərtəbəli binanın 8-ci mərtəbəsində 97 kvadrat metr sahəsi olan qazlı binadır, liftlidir. Düz Yeni Bazarın, Xırdalan Təzə Bazarın yaxınlığındadır. Yəni yaxınlıq deyəndə 50 metr məsafətdir. Belə bir girişi var, layihə üzrə göstərərəm sizə. Demək, liftimiz işləyir, binada qazımız var. Demək, burada daxil olan kimi burada sağ tərəfdə belə bir sanitar qolfuq var. Deməli, video çəkilişdən əvvəl mən buranın bir strukturuna baxdım və gördüm ki, burada çox gözəl yer dəyişmələri etmək mümkündür, çünki betonlar azdır. Burada hamam hissəsidir, hamam hissəsidir və burada belə bir yataq otağıdır. Belə bir yataq otağıdır. Deməli, bir daha giriş hissəsini sizə göstərərəm. Yataq otağı Artıca belə bir koridor hissəsi var, koridor hissəsi. Və burdan gəlir evin mətbəxi. Mətbəx iri mətbəxdir, çox iri mətbəx. Çox iridir. Demək görürsünüz. Əslində Fresco-nun yanındakı mənzillərdə, hamı bilir ki, belə 2 otaqlı, gəşəy 3 otaqlı mənzillər düzənliblər. Məsələn burdan bir mətbəx və bir yataq otağı çıxartmaq rahat mümkündür. Nə, çünki sahəsi böyükdür. Mən kameranın o imkanlarından istifadə etməmişəm yəni necə var, elə də qalıbdır. Yəni bura kvadrat onlara hardaça bir deyim daha hissə, 20 kvadratdır. 20 kvadratdan da bəlkə böyükdür. Ona görə burdan həm bir yataq otağı çıxır, yataq otağı çıxır. Həm bir mətbəx çıxartmaq rahat mümkündür. Bu yerdən həm də balkona çıxışı var. Balkona çıxışı var. Birlikdə həmen o 2 otaqları 3 otağa düzəldirlər. Həm burada sevə-sevə alır. Burada da o qəşəng rahat mümkündür. Nəzərə alsaq ki, bunun sahəsi də böyükdür. Və burada belə bir böyük qonaq otağı. Böyük bir avall qonaq otağı çıxır, işıqlı, işıqlı, balkona çıxışı da var. Əsasən bu mənzilin 1 kvadrat metri 577 manata gəlir. Yəni 56000 manata. 56000 manata 577 manata gəlir. Və bu isə bazardır. Bu isə bazardır. Görürsüz? Buranın həm də iri həyəti var maşın saxlamaq üçün. 577 manata kvadrat metrin alanda 56000-ə. Təxminən 14-15000-də bunun təmirinə xərc deyəndə Rahat, yani ki hardasa 15.000 təmirinə xərcəndə bu gələcək çıxacaqdır sizə. Deməli 56, bu da 15. 71.000. 71.000 manatla siz 97 kvadrat metr, 3 otaqlı, qəşəng bir mənziliniz olur. Özdəki mən sizə deyim ki, 15.000-ə, 16.000-ə siz buranı parketlə, döşəmə parket, bahalı oboylar, qəşəng bahalı qaplarla yığa bilərsiniz. Əgər siz bunu bazarmasaz və ya da ki o qiymətə inanmasaz. Biz sizə ustalar taparıq, hansı ki o qiymətə buranı sizə gözəl 3 otaqlı, döşəməsi parketlə, bahalı qapılarla, aboylarla bir mənzil yığar. Təmir edirlər və yığar. Tavanı da, yanı yəni, gizli işıqları, fiquru, hamısı o qiymətə 15-16 min manata tam olaraq buranı təmir edib sizə verəcək. Nəticədə sizin 71 min manata 97 kvadrat qazlı binada təmirli, gözəl mənziliniz olacaqdı. Hörmətli izləyicilərimiz, bizdə çeşid böyükdür. Yəni bizim yanımıza gələn müştərilər boş qayıtmırlar. Çünki biz ən gözəl və ən keyfiyyətli mənzilləri təqdim edirik hər, hər zaman müştərilərimizə. Bu evdə bax görək, keyfiyyətlidir, heç bir problem yoxdur. İndi bura padmayaqdır da, yəni su baxlı mənzildir. külək də vurub, pəncərələr açıqdır. İndi kim alacaqsa, onlar hamısını yenidən özü təzələməli olardı. Linkdə əmlakçının nömrəsi olacaqdır. Mənzilə bağlı nə sualınız olsa, zəng edib danışarsınız, gəlirsiniz mənzilimizə baxarsınız. Hələlik bu qədər. Sağ olun.